Recording in progress. Salam əziz tələbələr, hər vaxtınız xeyir. Bugün sizlərlə birlikdə dövlət qulluğundan qəbullara düşmüş testlərə diqqət yetirəcəyik. İlk əvvəl baxaq 11 nömrəli suala. Yaş məsələlərinə aid suallardan biridir. Bilirik ki, dim sonu imtahanında xüsusilə məsələlərə əhəmiyyət verir. Hətta bu məsələlərdən deyə bilərəm ki, ən çox yaş və faiz məsələlərinə əhəmiyyət verir. İndi 11 nömrəli sualda qeyd edirik ki, Cavidin 10 il sonraki yaşı 2 il əvvəlki yaşından 2 dəfə çox olarsa, hazırda neçə yaşı var? Baxın, biz Cavidin hal-hazırki yaşını S ilə qeyd edək. X dolar, S dolar fərqi yoxdur, hər hansısa bir məhsuluna. Bilirik ki, il sonra dediyi təqdirdə insan yaşlanır. Əvvəlki yaşı dediyi təqdirdə yaşı azalır. İllər sonra hamımızın yaşı artacaq, əvvəllər daha cavan idik. Belə yadda saxlaya bilərsiniz. İndi deyir Cavidin 10 il sonraki yaşı. Cavid 10 il sonra hal-hazırdakı yaşı S deyildi. 10 il sonra 10 yaş yaşlanacaq deyə plus 10 olaraq qeyd elədi. Bir də deyir ki, 2 il əvvəlki yaşı. Hal-hazırki yaşı S deyil, 2 il əvvəl daha cavan olacaqdı. S-dən 2-ni çıxdım. İndi bunlar arasında bərabərlik yaratmaq istəyirəm deyə bizə deyir ki, Cavidin 10 il sonraki yaşı 2 il əvvəlki yaşından 2 dəfə çoxdur. Mən ortaya bərabərlik atdığım təqdirdə 2 il əvvəlki yaşını 2-yə vuracağım. Hamının alında o dəqiqə sual yaranacaq. Və müəllim, burada Cavidin 10 il sonraki yaşı böyükdür, amma sən 2 il əvvəlki yaşını 2-yə vurdun. Onun məntiqin belə fikirləşin. Deyək ki, bu sual xaricində hər hansı bir 2 ədəd. Deyək ki, burada bir 10 yazılıb, bir də 5 yazılıb. Araya bərabərlik atmaq istəyirsə 10 5-dən 2 dəfə böyükdür. Biz gərək 5-i 2-yə vuraq ki, arada bərabərlik yarana bilsin. Yəni, balacanın böyüdək ki, böyüklə bərabərləşsin. İndi yekunda burada hesablama aparsaq, S plus 10 bərabərdir. 2S çıxılsın 4-ə. Buradan da avtomatikman S bərabərdir. 14 dəyərini əldə edəcəyik. İndi biz tapdıq ki, Cavidin hal-hazırki yaşı 14-dür və bizə bu soruşulurdu. Təbii ki, bu sualı variantlarla da işləmək olardı, amma düşünürəm ki, hər zaman sualın həll yolunu bilmək daha məntiqlidir. Gəlin əziz tələbələr, 12 nömrəli suala baxaq. Bu sual modeli magistrında imtahanında, dövlət qulluğunda imtahanında dəfələrlə düşmüş şablon sual modellərindən biridir. Yəni, demək olar ki, hamısının həll yolu alt-üst olaraq eynidir. Necə eləyəcəksiniz? Deyir, təhsil mərkəzində təşkil olunan bilik yarışında K, L və M komandalarının hər bir üzvü uyğun olaraq 2, 3 və 6 xal qazandı. Bütün komandaların topladığı ümumi xalların cəmi 120 olarsa, aşağıdakılardan hansı mütləq səhvdir? Baxın, K komandasında, L-də, M-də neçə üzv olduğunu bilmirik. Ona görə elə qeyd edirəm ki, məsələn, K komandasında K qədər, L-də L qədər, M-də də M qədər üzv var. Və bunlar uyğun olaraq 2, 3, 6 baldır. 2, 3 və 6 bal toplayıblar. Belə fikirləşində, deyək ki, özümdən atıram. K-da 10 nəfər var, hərəsi 2 bal toplayanda bilirsiniz ki, onu 2-yə vurmaq lazımdır ki, 20 bal toplama öyrənəsiniz. İndi biz bu qaydaya riayət edərək 2-ni K-ya vururuq, üzərinə gəlirik 3-ü L-ə vururuq, üzərinə gəlirik 6-nı da M-ə vururuq və bu yekun balların cəmini 120 olaraq qeyd edirik. Bizə mütləq səhvlər lazımdır. Sualın həllində bir də deyir ki, L komandasında 32 üzv var. Hərəsi də 3 bal toplayıb, bax, 3-ü 32-yə vurdum, 96 bal bura getdi. İndi toplamda 120 var idi, 120-dən 96 çıxdım, qaldı əlimizdə 24. Bu sualın düzgünlüyünü yoxlaya bilmək üçün baxmalısınız görək, burada 2 və 6 qalıb, bax, yəni 2K və 6. 24 həm 2-yə, həm də 6-ya bölünürmü? Yəni, düzgün bir bölgü apara bilirik. Görürəm ki, həm 2-yə, həm 6-ya bölündü deyə deməli, birinci ifadə doğrudur. Bunu da nəyə görə eləyirəm? Daha dəqiq göstərim sizə. Misal üçün götürürəm burada 6 vurulsun 2 kimi qeyd eləyirəm. Yəni, 6-nı 2-yə vurdunuz, 12 bal bura gəldi. Örnək verirəm, 24-dən 12 çıxdım, 12 qaldı. Burada gətirdim 6 yazdım. 2-ni 6-ya vurdum, 12 balda bura getdi. Yəni, düzgün bir bölgü apara bilmək üçün yoxlayıram. Həm 2-yə, həm 6-ya bölünürüm. İndi birinci ifadəmiz doğrudur deyə keçirəm ikinci ifadəni yoxlamağa. Deyir, K komandasında 27 üzv var. Burada da 2 vurulsun 27 kimi qəbul edirik, 54 elədi. 120-dən də 54 çıxdığımız təqdirdə 66 olaraq dəyərləndirəcəyik. Baxın, görüm 66 3-ə və 6-ya bölünürmü? Bəli, bölünür. Deməli də bizim 2 nömrəli ifadəmiz də doğrudur. Sonra keçirəm 3-ü yoxlamağa. Deyir, K-da 20 üzv var. 2-ni vurdum 20-yə, elədi 40. 120-dən 40 çıxdım. Qaldı 80. Baxıram ki, 80 3-dən 6-ya bölünmür. Deməli, bizim üçün 3 nömrəli ifadə yanlışdır.
M-ə bax, 4 nömrəli ifadəyə baxaq. Deyir, M komandasında 10 üzv var. Gətirdim 6-nı vurdum 10-a, elədi 60. 120-dən 60 çıxanda 60 qalır. 60 3-ə və 2-yə tam olaraq bölündüyü üçün deməli 4 nömrəli ifadə də doğrudur. İndi 5-də deyir ki, L komandasında 19 üzv var. Gətirdim 3-ü vurdum 19-a, elədi 57. 120-dən də 57 çıxdığım təqdirdə 63 qalır. 63 2-yə bölünmədiyi üçün və 6-ya bölünmədiyi üçün deməli 5 nömrəli ifadəmiz yanlışdır. Bu halda bizə yanlışlar, yəni səhvlər soruşulurdu. Bu da 3 ilə 5-dir. İndi baxaq sizlərlə birlikdə 13 nömrəli suala. Baxın, qeyd edib ki, sürət məsələlərinə aid bir sualdır. İki məntəqə arasındakı yol müxtəlif uzunluqlu 3 hissədən. Baxın, gəlin seçək də. 3 dənə hissə yaradaq. Gedək A-dan B-yə, B-dən C-yə, C-dən də D-yə. Ona görə 4 dənə nöqtə yaranır ki, baxın, bu birinci hissə, bu ikinci hissə, bu da üçüncü hissə yaransın. Asfalt, daşlı və qumlu hissələrdən ibarətdir. Bir məntəqədən digərinə hərəkət edən sürücü bütün yola sərf etdiyi vaxtın 3də 1-i. Deməli, vaxtımız 3-dür ki, yəni bütün yolu 3 saat zaman sərf olunub ki, onun 3də 1-i də asfalt hissəni 120 sürətlə, indi baxın, S bərabərdir VT formuluna qayıdaq. V sürəti tez zamanı ifadə edir. Yəni, A-dan B-yə qədər olan məsafəni tapmaq üçün S bərabərdir. Vaxtımız nə qədərdir? 1 saat, çünki ümumi zaman 3 idi, onun 3də 1-ini, yəni 1 saat sərf edibdir. Sürətimiz nə qədərdir? 120. Vurulsun 120 km/saata. Deməli, biri 120-yə vurduğumuz üçün A ilə B arasındakı məsafəni 120 km olaraq tapdıq. Sonra deyir ki, bütün yola sərf etdiyi vaxtın 3də 1-ini, yenə 1 saatı, daşlı hissəni 30 km/saat sürətlə keçdi. Burada da 1-i 30-a vuraraq tapırıq ki, B-dən C-yə qədər olan məsafə 30 km-dir. İndi harda qalmışdıq? Sürücü uzunluğu iki məntəqə arasında məsafənin 3də 1-inə bərabər olan qumlu hissəni hansı sürətlə keçmişdir? Baxın. Deyir ki, C-dən D-yə qədər olan məsafə ümumi yolun 3də 1-idir. Deməli, bu yerdə qalan hissə isə 3də 2-sidir. A-dan C-yə qədər olan məsafə. Buradan belə bir tənasüb qura bilərik. 120-nin üzərinə 30 gəldik, 150. 150 kilometr bizim üçün yolun 3də 2-sinə bərabərdir. Və C-dən D-yə qədər olan məsafəni bilmirəm, buranı X olaraq qeyd edirəm. Bu da yolun qeyd olunduğu kimi 3də 1-inə bərabərdir. Buradan da deyə bilərəm ki, 3də 2X bərabərdir, çarpaz olaraq vururam. 150 vurulsun 3də 1-ə. Burada 3 ilə 150 ixtisar etdi, 50 qaldı. 2 ilə 50 ixtisar etdi, burada 25 qaldı. X də bərabərdir, 3-ü vurduq 25-ə, 75 km olaraq tapdıq. Deməli, CD arasında məsafə 75 km-dir. Və fikir verdinizsə, yolun, yəni zamanın 3də 1-ini bura işlətdi. 3də 1-ini bura işlətdi. Deməli, zaman axı tam olaraq 1 kimi, daha doğrusu 3 saat kimi qəbul eləsək, 3də 1-i bura getdi, 3də 1-i bura getdisə, deməli 3də 1-i də bura qalıbdır. Yəni 1 saat. İndi yekunda bizə soruşur ki, sürəti nəyə bərabərdir? V bərabərdir S bölünsün T-dir. S dəyərimiz 75 km-dir. Zamanımız isə 1 saatdır. 75-i 1-ə böldüyümüz təqdirdə biz sürəti 75 km bölünsün saat olaraq tapa bilərik. Bu da bizim üçün Y variantı. Gəlin baxaq 14 nömrəli suala. Fotoşikiyə aid sadə növdə testlərdən biridir. Bizə burada qeyd olunub ki, xanalara 1, 2, 3, 4 yazılmalıdır. Qaydalarımızı xatırlayaq. Sətir sütun üzrə təkrarlanma olmaz və böyükdür, kiçikdir ifadələri nəzərə alınmalıdır. İndi mən bu sualı həll etməyə başlasam, əldə edə bilər. Buradakı sətirdən başlayaram. Burada 2 yazılıb, əksik qalan 1, 2, 1, 3, 4-dür. 4-ü tapmamız çox asandır. Niyə? Bilirik ki, 4 heç bir xanadan kiçik ola bilməz. Çünki buradakı ən böyük ədəddir. Məsələn, bura 4 yaza bilmərəm, nədənsə kiçik olar. Burada 4 yaza bilmirəm, nədənsə kiçik olar. Deməli, bu sətirdə 4-ü yaza biləcəyim bir dənə yer buradır. 4-ü 2-ni yazdım, əlimizdə qaldı 3-dən 1. O da bilirəm ki, 3 böyükdür 1-dən. Burada x yazdığım xana 3-dən böyükdür. 3-dən böyük tək bir ədədimiz var əlimizdəkilərdən 4-dür. Burada 4-ü yerləşdirdik. Deyək ki, əziz tələbələr, baxın, bu sütunda 4-ü tapmağımız asandır. Niyə?
Bura 4 ola bilməz kiçikdir ifadəsinə görə. Bura 4 ola bilməz sətrində 4 var. Bura onsuz doludur. Deməli 4-ü yaza biləcəyimiz tək yer buradır. Buranı da yerləşdirdik. Deyək ki, bura 4-ü 2-ni yazdıq. Əlimizdə qaldı 3 ilə 1. Sözsüz bu iki xanaya 3 ilə 1-i yerləşdirəndə bura 3-ü yaza bilmərik. Niyə? Bura 3-ü yazsam gərək 3-dən böyük 4 olsun. Bu da sütun üzrə təkrarlanma verir. Ona görə bura 1-i yazacağım. Burada gətirib 3-ü yerləşdirəcəyim. Bu sütuna fikir verin. 4 ilə 3 yazılıbdır. Əksik qalanlar 2 ilə 1-dir. Bura 1-i yaza bilmərəm. Təkrarlanma baş verər. Deməli, bura 2-dir. Burada 1-dir. Buranı da deyək ki, yerləşdirdiyə həsr edə bilər. Buradakı sətrə baxın. 3 ilə 4 yazılıbdır. Əksik qalanlar 2 ilə 1-dir. Bura 1 yaza bilmərəm. Sütun üzrə təkrarlanma olar. Bura 2-ni yazacağım. Deməli, burada avtomatikman 1 qalır. Buranı da yerləşdirəndən sonra əlimizdəki qalan ədədləri fikirləşək. Baxın, buradakı sütunda 2 ilə 1 yazılıb. Əksik qalan 3 ilə 4-dür. Bura 4 yaza bilmərəm. Təkrarlanma baş verər. Deməli, bura 3-dür. Burada 4-dür. Bu sətirdə 4, 2, 1. Bura 3 düşür. Bu sütunda da 3, 1, 4. Burada 2 düşəcək. İndi bu hissəni yekunlaşdırandan sonra bizə deyir, xanalardakı hərflərə uyğun ədədləri müəyyən edərək aşağıdakı münasibətlərdən doğru olanları seçin. Gəlin doğru olanlara baxaq, həsr edə bilir. Başlayıram burada qeydlərimə. A bərabərdir. A dəyərini biz neçə olaraq verdik? Onları tam olaraq qeyd edək. A bərabərdir 2 olaraq tapmışıq. Sonra B dəyərini 3 olaraq tapmışıq. C dəyərimiz 4'dür. D dəyərimiz də bərabərdir 3'ə. Aha. Bundan sonra baxaq sualın şərtinə aşağıya. Birdə deyir ki, bizə A-nı B-yə böl. A nədir? 2. 2 bölünsün 3 vurulsun C ilə D-nin cəminə. C ilə D 4 ilə 3'ü topladım 7-yə bərabər oldu. Deyir kiçikdir 4-dən. Gəlin bunun doğruluğunu yoxlayaq. 2-ni 7-yə vurduq 14. 14'ü 3 hissəyə böləndə 4'dən böyük bir dəyər əldə edirik. Deməli, bir nömrəli ifadəmiz yanlışdır. Hətta üstündən xətt çəkək. Sonra 2 nömrəli ifadəmizə baxaq. Deyir, A ilə B-ni topla, 2 ilə 3'ü topladım. 5 elədi. Deyir, ondan çıx, C ilə D-nin hasilini. C-yi biz 4 olaraq, D-ni də 3 olaraq bilirik. 4'ü 3'ə vurduğumuz təqdirdə 12 elədi. Deyir, bərabərdir mənfi 7. Həqiqətən 5-dən 12 çıxanda mənfi 7 elədiyi üçün 2 nömrəli ifadəmiz doğrudur. 3 nömrəli ifadəmizdə deyir, A-nı B-yə böl. 2-ni böldünüz 3-ə. Vur C ilə D-yə. C-D-nin hasili nədir? 4'ü 3'ə vurdunuz, elə birbaşa 12-ni yazaq. İndi A-nı B-yə böldüyümüz təqdirdə 2-ni 3'ə bölmüşük. Okey. Deməli, 2-ni 12-yə vurduq. 24, 24'ü 3'ə böldüyümüz müddətcə bərabərdir 8 çıxır. Həqiqətən 8 yazıldığı üçün 3 nömrəli ifadəmiz də doğrudur. İndi 4'ə baxaq. Deyir, A-nı B-yə vur. 2'ni 3'ə vurduq. 6 vurulsun. C-dən D-ni çıx. 4'dən 3'ü çıxdım. 1 elədi. Deyir ki, 6 böyükdür 6'dan. Bu da bizim üçün yanlış ifadədir deyə 4'ə mənfimizi qoyaq. 5'ə baxaq. Deyir, A ilə B-nin cəmi. 2 üzərinə gəlinsin. 3 çıxılsın. C ilə D-nin fərqi. 4'dən 3 çıxdınız, elə birbaşa 1'i yazmaq olar. Böyükdür 5'dən. Əziz tələbələr, 4 5-dən böyük ola bilməz ki, deməli 5 nömrəli ifadəmiz də yanlışdır. İndi baxaq 6 nömrəli ifadəmizə. Deyir, A-nı B-yə vur, 2-ni 3'ə vurdunuz, 6 elədi. Bölünsün, C-ni böl D-yə. C 4'dür, D-də 3'dür. 4'ü bölünsün 3'ə. Deyir, kiçikdir 7-dən. Əvvəla 6-nı vuracaq 4'də 3'ə. Deməli, 4 ilə 6 ixtisar etdi. Burada 3 qaldı, burada da 2 qaldı. 3'ü 3'ə vurdunuz. 9, 9'u da 2'yə böləndə 4,5 demək olar. Həqiqətən 4,5 7-dən kiçik olduğu üçün deməli 6 nömrəli ifadəmiz də doğrudur. Bizim üçün cavabımız 2, 3 və 6 oldu. Yəni A variantı. Baxaq 15 nömrəli suala. Deyək, kiçik kvadratın sahəsini bir sahə vahidi kimi qəbul edərək rənglənmiş hissənin sahəsinin neçə sahə vahidinə bərabər olduğunu müəyyən edin. Baxın, deyək ki, buradakı hər hansı bir kvadratın sahəsini 1 olaraq qəbul edib. Deməli, bu kvadratın eni də uzunu da 1-ə bərabərdir. Tapaq sahələrini. Əslində, çox rahatlıqla bölgü apara bilərik. Məsələn, buranı siz bir düzbucaqlı olaraq fikirləşsəz. Baxın, bu qırmızı ilə böldüyüm hissədən söhbət gedir. Buranın eni uzunluğu nədir? Bura 1'dir. Bura 1, 2, 3, 4, 5, 6'dır.
1-i 6-ya vurdunuz, 6 sahə vahidini belə əldə elədik. Üzərinə gəlinsin. Baxın, bu qırmızı ilə böldüyüm 7-cidir. Bu biri qırmızı ilə böldüyüm 8-ci. Bu biri 9-cu, bu da 10-cudur. Toplam indiyə qədər 10 dənə tapmışıq. Üzərinə gəlinsin. Aşağıda da görürsünüz, burada da yuxarıdakı hesaplamanı aparsaq, bu qırmızı ilə böldüyüm hissədə 1-in 6-ya da, 1-i vurdunuz 6-ya, burada elədi 6. Üzərinə gəlinsin 6. İndi yerdə qalan hissələri gəlin fikirləşək. Misal üçün, burada baxın, bir bölgü aparım, mavi ilə. Bura bizim üçün bir üçbucaqdır. Oturan üçbucağın sahə formulu nə idi? 2-də 1, A, H. A burada oturacaq, H-da hündürlüyü ifadə edir. Oturacaq düz dediyimiz qismdir. Baxın bura. Oturacağı nə qədərdir? 1, 2, 3, 4. Hündürlüyü də 1-dir. Deməli, 4-ü 1-ə vurduq. 4, 2-yə də böldüyümüz müddətcə 2. Üzərinə gəlinsin. Baxın, eyni üçbucaqdan burada da bir dənə yerləşir. Onun da sahəsini 2 olaraq qəbul edəsək. Tapmadığımız 2 dənə balaca üçbucaq qalıb. Onları da baxın, belə təyin edək. 1 buradakı üçbucağımızdır. Deməli, bunun oturacağı düz hissə buradır, 2-dir, hündürlüyü də 1-dir. 1-i 2-yə vurdunuz, 2-yi təkrar 2-yə böldünüz, 1. Deməli, bunun da sahəsi 1-dir, bunun da sahəsi 1-dir. 2 dənə eyni üçbucaqdır axı. Üzərinə gəlinsin 1 və 1. 16, 18, 20 üzərinə də 2 gəldiyimiz müddətcə sahəmizi 22 olaraq tapacağıq. Baxaq 16 nömrəli sualımıza. Linç-Pir tərəzilərə aid sadə növdə testlərdən biridir. Bu mövzuya da dair ətraflı izahı video olaraq YouTube kanalıma yerləşdirmişim. Qaranlıq qalan başa düşmədiyiniz nəsə olsa, oradan tam izaha baxa bilərsiniz. Deməli, bu sualın həlli üçün nə edirdik? Mərkəz nöqtə həm bərabər, həm sıfır rolunu oynayırdı. Mərkəzi sıfır yazdıq. Burada gördüyümüz şkalaları həm sola, həm sağa doğru dəyərləndirməliyik. Yəni, bura 1, 2, 3, 4, 5 və 6 olur. Sola doğru da 1, 2, 3, 4, 5. Davamını heç yazmağa ehtiyac yoxdur, çünki bu sol tərəfdən artıq çəki asılmır. Şkala nömrəsinə vururduq ondan asılan çəkiyə, yəni 5-ə 6-ya vurduq, 30 elədi. Aradakı boşluq üstə gəlməkdir, 3-ü 4-ə vurduq, 12 elədi. Orta dedik bərabərlikdir, bərabərdir, 3-ü vurduq x-ə, 3x elədi, üzərinə gəlinsin, 6-nı vurduq 4-ə, 24 elədi. 42-dən 24 çıxanda 18, 3x bərabərdir, 18 kimi yaza bilərsiniz. Buradan da x bərabərdir 6-ya. İndi əziz tələbələr, gəlin baxaq sizlərlə birlikdə 17 nömrəli sualı. Qatlanan vərəqin kəsilməyinə dair sadə növdə testlərdən biridir. Bilirik ki, vərəqdə atılan kəsiklər açılan zaman qarşı tərəfə güzgü əks olaraq köçməlidir. Burada görürsünüz, vərəq deyək, dairə deyək, fərqi yoxdur. Birinci halı budur, ikinci halı budur, üçüncü halı budur. Biz demişik ki, hər zaman tam hissəyə gətirmək üçün 1, 2, 3 kimi qatlanmamışdı. 3, 2, 1 olaraq açmalıyıq. İlk olaraq vərəqi, baxın, sol tərəfə doğru tamamlamalısınız. Gətirdiniz, burada dairə tamamlandı. Axı, güzgü hissəsi buradır. Görürsünüz, burada bir yarım dairə kəsiyi atılıbdırsa, bu tam dairə olaraq çevriləcək. Baxın, güzgü olaraq burada ox sağa baxırsa, burada sola doğru baxmalıdır. Ulduz da özü olduğu kimi gəlib bura köçməlidir. İndi əziz tələbələr, variantlara fikir verək. Nə oldu? Burada A variantı yanlışdır. Çünki oxun istiqaməti yanlış verilib, sola verilməlidir. A variantı getdi. Oxun istiqamətində burada problem yoxdur, burada da problem yoxdur, burada da problem yoxdur. Bir də təbii ki, bunu tam ölçüyə çatdırmaq. Bu arada burada da kəsik var, bu da gəlib bura düşəcək. Bir də bunu gətirib tam ölçüyə çatdıracaqsınız. Bu halda qatlanma nöqtəsi, baxın, buradır. Yuxarıda nə varsa güzgü əks olaraq aşağıya doğru köçməlidir. Görürsünüz, ox yaxındaydı, qatlanmaya nəzərən yaxına yerləşdi. Buradakı ox da yaxındaydı, yaxına yerləşdi. Oxların istiqamətini əlin baxaq. Görürsünüz, burada ox sola baxmalı idi, yanlış verilibdir. C variantı da səhvdir. Əlimizdə qaldı B ilə D variantları. Variantlara fikir versəz, D variantında yanlış olduğunu görəcəksiniz. Çünki bu yuxarıdakı ulduz aşağıya güzgü əks olaraq köçməli idi. Aşağıya olduğu kimi köçübdür. Ona görə D variantı da yanlışdır. Bizim üçün doğru olan variantımız B-dir. Yəni güzgü əks olaraq köçdükdə gedirdi. Baxın, ayaqları yaxındır, yaxında yerləşdi. Bu baş hissəsi uzaqdır, uzaqda yerləşdi. Baxaq 18 nömrəli suala. Deyir, qanun uyğunluğu müəyyən edin və sual işarəsinin yerinə uyğun gələn variantı tapın. Aşağı operatorlara aid maraqlı növdə testlərdən biridir. Nə etməliyik? Birinci, ən soldakı mötərizədən başlasaq, deyir 51 diyez 39.
Bilirik ki, burada diyez qeyd olunubsa, gətirib burada diyezdə yerləşdirməliyik. 17A bərabərdir 51 kimi baxacaq. 13B bərabərdir 39 kimi baxacaq. 51 17A bərabərdirsə A 3-dür. A-nın yerinə 3 yazdıq. 13B 39-a bərabərdirsə B də 3-dür. 6-nın üzərinə 3 gəldiyimiz təqdirdə buranı 9 olaraq əldə elədik. Sonra burada ət işarəsi var. Ət işarəsinə gəlin yerləşdirək. 15B bərabərdir 75, 19A bərabərdir 76. 75 15B-yə bərabərdirsə B dəyərimiz 5-dir. B-nin yerinə 5 yazdıq. 19A 76-ya bərabərdirsə A da bərabərdir 4-dür. 2-ni 5-ə vurduq 10, onun da üzərinə 4 gəldik, 14. Yekunda 7A bərabərdir 35-ə, 11B bərabərdir 99-a. 7A 35-dirsə A bərabərdir 5 olaraq çıxır. Nağdı bu 5 ilə bu 5 ixtisar getdi. 11B 99-a bərabərsə B də 9-dur. Burada gətirdim 9 yazdım. Yekunda 9 üzərinə gəlinsin. 14 çıxılsın 9. 9-lar ixtisar getdi. Cavabımız 14-ə bərabərdir. Baxaq 19 nömrəli sualımıza. Bu da cədvəllər mövzusuna aid sadə növdə testlərdən biridir. Düzü bu dövlət qulluğunun imtahanında avqust imtahanlarından biri idi. Düşəndə biraz tələbələr əziyyət çəkmişdi. Orada da dediyimiz bir qaydanı tələbələrimiz xatırlamalıdır. Demişik ki, cədvəllər üzrə həll yolu tapmaqda çətinlik çəkirsinizsə, hər zaman ya sətr üzrə, ya sütun üzrə ədədlərin cəmini yoxlayın. Məsələn, 56, 3, 49 kimi. Gördünüz, artıq bu da ödəmirsə, artıq sətir və sütun üzrə ədəd deyil də rəqəmlərin cəmini yoxlayın. Yəni 56 deyil, örnək verirəm, bura 5, 6, 3, 4, 9 kimi baxa bilərsiniz. Burada hər sətri üzrə rəqəmləri tək-tək topladığınız təqdirdə əziz tələbələr 45-ə bərabər olur. Yəni 5, 6, 3, 4, 9, 2, 7, 1, 8 kimi topladığınız təqdirdə 45 eləyəcək hər bir sətirdə. Və bu sual üçün əslində bir həll yolu daha törüyür. Digər həll yolumuz nədir? Burada fikir versəz, sətri üzrə rəqəmlərə fikir versəz, həmişə 1-9 intervalındakı rəqəmləri tək-tək istifadə olunub. Necə ki? Baxın 1, 2, 3, 4, 5, 6, 7, 8 və 9. Bu hər bir sətirdə ödəyir. İndi buradakı sətrə biz 2 yolla həm o dediyim kimi 1, 2, 3, 4, 5 bu tərzdə baxaq və 45 kimi baxdığımız halda hər ehtimalda cavabımız 7 olmalıdır. Baxın 1, 2, 3, 4, 5, 6, 7 əksiklik yazdıq. 7, 8 və 9. 20 nömrəli sualımızda. Əslində çox sadə bir sualdır. Belə bir ədəd verilib bizə. Deyir, bu ədəddən 10 rəqəmi sildikdən sonra alınan ədədlərdən ən böyük olanı müəyyən edin. Baxın, bir ədədin böyük və kiçik olmağı onun sol tərəfindən təyin olunur. Yəni, bu 10 minlik, minlik, yüzlük, təklik məntiqi ilə fikirləşə bilərsiniz. Bəsit bir örnək verim. Deyək ki, bura gətirib 190 yazmışsınız, bir də bura gətirib 201 yazmışsınız. İndi sağdan oxusasa bu 0 heç, amma burada 9 daha böyük olsa da, buradakı ədədin daha böyük olduğu mənasına gəlib çatmır. Bir ədədin böyüklüyü, təkrar deyirəm, sol tərəfdən oxunur. Görürsünüz, burada 1, burada 2 yazılıbsa, deməli bu ədəd 201 daha böyükdür. Məntiqi ilə yanaşa bilərsiniz. İndi əziz tələbələr, bu sualda birinci variantlara baxmaq lazım idi. B variantın, D variantın və Y variantını silirəm. Çünki ən sol tərəfə baxsaq, burada 3, burada 1, burada da 1 yazıbdır. A ilə C variantında solda 5-5 dayandığı üçün bunlardan növbəti böyüyü təyin eləmək üçün baxın, sonraki rəqəmə baxacağıq. Deyək ki, burada 4, burada 5 yazıbdır deyə A variantında silirəm, bizə qalır C variantı. Amma bu C variantının mütləq doğru olduğu mənasına gəlib çatmır. Niyə? Biz axı bu yuxarıdakı ədəddən 10 dənə rəqəmi silərək bunu əldə eləməliyik. İndi baxaq görə yuxarıdakı ədəddən 10 rəqəmi silib C variantını əldə edə bilirikmi? Bunun üçün də baxın, ədədimiz 5-dən başlayıb axı. Buna görə 1, 2, 3, 4-ü sildim. 10 dənə rəqəm silmək haqqımız var idi. 4-ü getdi, 6-sı qaldı. 5-dən sonra yenə 5 gəlib axı. Ona görə burada 1, 2, 3, 4-ü də sildim ki, 5-dən sonra 5 gələ bilsin. 8-ini istifadə edə bildik. 5-dən sonra 3 yerləşibdir deyə məcburan burada 1-dən 2-ni də silməliyəm. İndi baxaq görək. Buradan 5 qaldı, buradan 5 qaldı. 5, 5. Sonra ardınca 3, 4, 5, 1. Baxıram. 3, 4, 5, 1. Sonra 2, 3, 4, 5.
Sonra 2, 3, 4, 5. Sonra da 1, 2, 3, 4, 5. 1, 2, 3, 4, 5. Bəli. Bu halda bizim üçün doğru variantımızı C olaraq əldə edə bilərik. Əziz tələbələr, bu günlük məntiqdən qəbul suallarına dair izahımız bu qədər. Hər birinizə imtahanlarda uğur diləyirəm.